Bir hesab edirəm ki, qurumlarımız hələ birə qədər təmkinli davranmaqda davam edirlər hələ ki. Amma belə davam edərsə, erməni atəşkəsi pozmaqda davam edərsə, həmin ərazilər darmadağın edilməli, həmin ərazidə Azərbaycan bayrağı qaldırılmalı və bir daha erməniyə göstərilməlidir ki, atəşkəsin pozulması nə ilə yekunlaşa bilir. Bunun artıq hesab edirəm ki, zamanı gəlib çatıb. Dəyərli izləyicilər, Qanun 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamirmin sizinləyəm. Qonağım isə hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, xoş gördük sizi. Xoş gördük. Ədalət müəllim, bilirsiniz ki, son günlər Sabirabad rayonu sakini olan qazi Elvin Cəfərovun əvvəl özünü yandırması, sonra isə vəfat etməsi ölkə gündəmini silkələyəcək xəbər oldu. Sizin bu barədə fikirlərinizi eşitmək istərdik. Bilirsiniz ki, onun yas mərasimində Sabirabad rayon icra başçısı Sıraqəddin Cabbarov da iştirak edib və o qazinin hər tərəfli qayğı ilə əhatə olunduğunu qeyd edib. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sözçüsü Fazil Talıbov da öz Facebook hesabında qeyd edib ki, qazi hər tərəfli qayğı ilə əhatə olunur, aylıq 958 manat məvacib alırdı pensiya təqaüdlə birlikdə. Sizcə hər tərəfli qayğı ilə əhatə olunan qazi intihar edərdimi? Biz bu məsələyə indidən hüquqi qiymət verə bilmərik, çünki araşdırma gedir. İstənilən halda intihar hadisəsi sıradan bir hadisə deyil. İnsan intihar halına gəlib çatması üçün artıq başqa çıxış yolunun olmadığını düşünür. Mən də maraqlanmışam bu hadisə ilə, məlum videoları izləmişəm və qazinin burada maraqlı bir fakt var ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi deyir ki, Müdafiə Nazirliyindən 28 iyunda bizə verilən, çatan sənədlər əsasında biz iyulun 7-sində, yəni cəmi 10 gün ərzində qərar verib 950 manat pensiyanı təqaüdü birlikdə təyin etmişik. Əslində bu çox ideal bir müddətdir. 10 gün ərzində sənədlərə baxılıb, qərar verilib. Amma indi sual başqa bir məsələdir. Niyə bu sənədlər 2020-ci ildə yaralanan bir əsgərin döyüşçünün sənədləri niyə 2022-ci ilin 28 iyununda Sosial Müdafiə Nazirliyinə çatdırılıb? Bəzi mənbələrdə qazinin bir neçə ay təqaüdsüz qalmasına dair fikirlər səsləndirilir. Belə, bu faktları hüquq mühafizə orqanları tam həcmdə araşdırmalıdırlar. İkinci bir məsələ qazinin videosunda, bizim daha doğrusu müharibə 50 deyək, qazinin statusu Azərbaycanda təyin olunmayıb deyək, onu biz istifadə edirik hərdən. Amma faktik olaraq desək ki, qazi kimdir sualına kimsə cavab tapa bilməyəcək. Çünki qanunvericilik bunu tənzimləmir. Bizdə müharibə 50-dir hazırda Elvin şəhidimiz. Onun son video görüntülərini çəkən biriləri var ətrafında. Onları da eyni onunla xidmət edən qazilər olduğu deyilir və orada konkret olaraq evində bu kalendarda 9 noyabr, 10 noyabr gününü qaralayır. Bəli, açıq olaraq məlumat verir. Açıq o qardaşı bunu məlumat yayır. Açıq olaraq bu video çəkirlər və videoda deyir ki, mən sındırılmışam, qolum, qanadım sındırılıb. Bu o belə olmamalı idi. Və intihar edəcəyini aşkar şəkildə bildirir və kimsə hüquq mühafizə orqanlarına müraciət eləmir ki, bunun qarşısını alsınlar. Mən dünən gecə 3 belə hadisə ilə qarşılaşmışam, gecə saat 12:01 bütün dövlət strukturlarını ayağa qaldırmışam, onlardan 3 nəfərdən ikisi ilə şəxsən danışıb onları sadəcə xoş bir dillə yayındırmışam, ərzəni göndər, şikayətini göndər, mən qurumlara gedəcəm. Sənin əvəzdən orada səni müdafiə edəcəm, fikirləri çatdıracam, sənə doğru dürüst bir cavabı alıb verəcəm və insanlar ikisini mən çəkindirmişəm. Baxın, amma bu gecə saat 1-2, hansı ki o zaman onlar nə desən eləyə bilərlər, həm də hər kəsin yatdığı bir vaxtdır. Eləsi var ki, əlində kəndirlə olub, mənlə danışanda. Niyə bu qədər dediyiniz kimi qazilər və yaxud müharibə iştirakçıları intihara meyillidirlər? Niyə bunların qarşısı alınmır? Bir qədər bunu kontingent olaraq ətraf da tətikləyir. Digər tərəfdən məmurlar var ki, ömrü boyu əskərlikdə olmayan bir adam qazi ilə ona ağıl öyrədir. Bu da doğru olmur. Məsələn, dediyimiz qazi, müharibə iştirakçısı, bir polkovnik gəlib dərdin deyəcək, məsəl üçün deyək. Burada da ömrü boyu əskərlikdə olmayan bir rəhbər
Onun qarşısında ona nəyisə anladacaq, necə olmalıdır. Bu da doğru deyil, bildiniz mi? Yəni, xidməti çox olan insanlar, xidməti olmayan insanların qarşısında əzilirlər. Elə yeri gəlmişkən, sözümüzün arasında qeyd edim ki, qeyd etmişsiniz ki, sosial şəbəkə hesabınızda həmin Səraqəddin Cabbarov, Sabirabad rayon icra başçısı, əskərlikdə olmayıb. Bu barədə bir detallı mən onun bioqrafiyasını araşdırdım. Onun bioqrafiyasında hər bir keçdiyi vəzifə, nöqtə vergülünə qədər var. Əskərliyi barədə heç bir məlumat yoxdur. Mən saatlı və əvvəl saatlı da işləyib. 14 ildir icra başçısıdır. 13 ilini Sabirabadda, əvvəlki illəri də saatlıda olub. Orada saatlıda olan kifayət qədər ciddi figurlar var, politoloqlar var, oradan olan mənim dostlarım var, savadlı insanlar. Onlardan bir nəfər olsa, mən onların obyektivliyinə də inanıram, bir nəfər də olsa bu icra başçısı barədə bir kəlmə müsbət söz işlətmədilər. Baxın, şəbəkələrdə adətən belə olur. 10 insan, belə deyək, mənfi yazanda bir üçü, ikisi də bir müsbət bir şey yazmalıdır. Axı bu insandır, belə deyək, bir terminator deyil. Amma əfsuslar olsun ki, onun haqqında bir dənə mənfi sözə rast gəlinmir. Xidməti barədə də heç nə yoxdur. Övladının niyə vətən müharibəsində ya öz ətrafından, ailəs üzvlərindən, kimsə varsa qoy bir nəfər yazsın. Yazsın, mən də istəyirəm ki, mənim icra başçılarım da vətənə lazım olanda ayağa qalxsınlar, döyüşlərə getsinlər, nümunə göstərsinlər, Ali Baş Komandan kimi ön cəbhədə dursunlar. Amma bunlar nə edir? Bu yanlışları aradan qaldırmalıyıq. Ən vacib problemimiz isə insanları dinləməməkdir. Biz şikayətə gələn insanı dinləməliyik, onun dərdinə şərik olmalıyıq, ona kömək etməyə çalışmalıyıq. Əgər mümkün deyilsə, bəli, mən razılaşıram ki, heç də hər zaman haqlı tələblər olmur, bildiniz mi? Məsələn, məndə tanıdığım bir müharibə iştirakçısı var, yaralanmayıb, amma deyir ki, mənə maşın verin. Mən ona yoxu demişəm, bu mümkün deyil, amma mən onu yoxu elə demişəm ki, onun ruhu incimiyib. Mən başa salmışam ki, axı bu maşını verirlər ki, əlil cəmiyyətdə sıxılmasın, aptekə gedib dərmanlarını ala bilsin, müalicəsini almaq üçün qospitallara gedə bilsin, xəstəxanaya gedə bilsin. Yəni, insanlara başa salmaq lazımdır ki, vəziyyət nə yerdədir, niyə bu qanun belə qəbul olunur? Bəli, bəzən haqsız tələblər olur, amma yenə də onları biz dinləməliyik. Onlar bizim üçün savaşdılar, döyüşdülər. Ədalət müəllim, yenə Elvin Cəfərovun məsələsinə qayıtmaq istəyirəm. Özünüz də qeyd etdiniz ki, onun çıxışında qeyd edir ki, qollarımı hər tərəfli sındırdılar. Məni dünənki qədər belə sındıran olmamışdı, səhv etməmsə buna uyğun bir cümlə işlədi. Bəli, belə bir cümlə var. Bu halda Sabirabad rayon icra başçısı Səraqəddin Cabbarov cəzalandırmalıdır. Çünki birbaşa orada başçıdan şikayət edir. Onun baxa, vətəndaşı yox, onu qəbul etmədiyini qeyd edir. Yox, mən bununla razı deyiləm. Bu bir araşdırmanın mövzusudur. Bir tərəfi dinləməklə, bildiniz mi, sındırılmadan altında nə yatır? Tələb nədən ibarət olub, niyə bu özün sındırılmış hesab edib? Bu, hüquq mühafizə orqanlarının araşdıracağı işdir. Hesab edirəm ki, bunu ən yaxşı araşdıra biləcək qurum da Dövlət Təhlükəsizlik Xidmətidir. Çünki artıq, məsələn, indi bizə verilən açıqlamadan görünür ki, məsələni araşdıracaq qurum, belə deyək, rayon prokurorluğudur. İndi gəlin mən hadisələrə real yanaşaq. Bir rayon prokurorunun icra başçısına qarşı indiyə qədər Azərbaycan tarixində bir araşdırması və məsələnin gedib məntiqli sonluğunu tapmasına rast gəlmişikmi? Xeyr. Ona görə də ictimaiyyət buna inanmaz, bunu səmimi qəbul etməz. İctimaiyyətin, baxın, Dövlət Təhlükəsizlik Xidmətindən niyə insanlarımız bu qədər razıdır, bilirsinizmi? Çünki insanlara ağrıdan, ona əzab verən nöqtələrə məhz DTX əl qoyur. Baxın, DTX-ın rəisi dəyişəndən sonra bir müharibə iştirakçısı Əli müəllimin o vəzifəyə gəlməsi ictimaiyyətdə bir nəfər tərəfindən mənfi qarşılandı mı? Xeyr. Deməli, dövlətin lazım olanda, təhlükəsizliyində, onun qorunmasında canını belə qurban verəcək insanların vəzifəyə gəlməsi ictimaiyyətin də vicdanını rahatladı. Amma əskərlikdə olmayan birisi niyə 14 il icra başçısı olsun ki? Mən bunun da əleyhinəyəm.
Yəni, hərbi xidmətli olsunlar. Mən demirəm döyüşsün, nə bilim səngərə girsin. Heç olmasa hərbi xidmətə geçsinlər. Maraqlıdır, əskərlikdə olmayan birisini dediyiniz kimi niyə 14 il icra başçısı təyin ediblər? O zaman sual olur. Orası, o sualı verdim zaten. Ədalət müəllim, elə bu arada ermənilərin xeyli müddətli ateşkəsi formasına diqqət çəkməni istərdim. Son aylar, bəlkə də təxminən 1-3 aydır. Arzulu olaraq gün aşırır, bəzən hər gün xüsusən də Kəlbəcər Laçın istiqamətində ermənilər, Ermənistan silahlı qüvvələri ateşkəsi pozmaqda davam edirlər. Son hazırki durumu necə dəyərləndirirsiniz? Hazırda durum sabit və gərgin qalmaqda davam edir. Sabitlik ondan ibarətdir ki, mövqelərdə dəyişikliklər müşahidə olunmur. Gərginlik isə fasiləsiz olaraq Ermənistan silahlı qüvvələri Basarkeçər rayonundakı mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər istiqamətindəki mövqelərini demək olar ki, hər gün atəşə tutmasından ibarətdir və zaman-zaman da bu atəşkəs pozuntularında iri çaplı silahlardan istifadə olunur. Xatırladıram ki, Azərbaycan ordusu həm 2016-cı ildə, həm 2020-ci ildə, həm atəşkəs elan olunandan Atəşkəsin pozulması göründüyü kimi Azərbaycanın mövqelərinə qarşı həyata keçirilir. Xatırladıram ki, biz həm 2016, həm 2020-ci, həm də Vətən müharibəsinin başa çatdığı vaxtdan sonra həm Qarakilsə istiqamətində, həm yuxarı və aşağı Şorca istiqamətində, həm Qubadlı və Zəngilan istiqamətində məhz ermənilərin atəşkəsi pozması qarşılığında düşməndən müəyyən ərazilər əldə etmişik. Bu bir mənalı. Yəni, artıq Ermənistan tərəfi anlamalı idi ki, atəşkəsin pozulması, intensivləşdiyi təqdirdə bu növbəti bir hərbi əməliyyata gətirib çıxarar. Bəlkə də müharibəni alovlandırar. Hesab edirəm ki, qurumlarımız hələ birə qədər təmkinli davranmaqda davam edirlər hələ ki, amma belə davam edərsə, erməni atəşkəsi pozmaqda davam edərsə, həmin ərazilər darmadağın edilməli, həmin ərazidə Azərbaycan bayrağı qaldırılmalı və bir daha erməniyə göstərilməlidir ki, atəşkəsin pozulması nə ilə yekunlaşa bilir. Bunun artıq hesab edirəm ki, zamanı gəlib çatıb. Bir məsələyə də diqqət çəkmənizi istərdim, Ədalət müəllim. Yəqin ki, məlumatınız var. Rusiyanın Ermənistanla Azərbaycanın sərhədinin 1 kilometrliyində daha dəqiq Tovuzla üzbəüz yerləşən Ağepar kəndində, səhv etmirəmsə, keçmiş aerodromun ərazisində hərbi baza tikməsi barədə sosial şəbəkədə, mətbuatda məlumatlar yayılıb. Sizin bu barədə bir məlumatınız var mı? Əlbəttə var. Mən bu barədə müsahibələr də vermişəm, verilişlərdə də fikir səsləndirmişəm. Hazırda yenə də həmin fikirləri təkrarlaya bilərəm. Göründüyü kimi, həmin ərazi Tovuz rayonunun Əlbəyli kəndi yaxınlığından keçən bir ərazidədir. Təxminən bizim Azərbaycan-Ermənistan sərhədinin 1 kilometrindədir. Təbii ki, bizim sərhədlərin tam yanı başında inşa edilən bir hərbi baza adlandırdığımız bir element bizim üçün çox böyük bir məna daşıyır, bizim üçün böyük əhəmiyyət daşıyır ki, necə ola bilir ki, Azərbaycan əsgərinin burnunun ucunda belə bir hərbi baza tikilsin. Bunu mən araşdırdım, miqyasına baxdım və belə bir qənaətə gəldim ki, hazırdakı inşaat miqyası bu tikilinin hərbi baza deyil, hərbi obyekt olduğunu iddia etməyə əsas verir. Çünki hərbi baza dediyimiz kiçik bir şəhərcikdir. Oranın məktəbi var, uşaq bağçası var, idman klubu var, orada hərbiçilərin yatmağı, məişəti üçün kazarma var, texnikaların parkı olmalıdır, poligon olmalıdır, atəş meydançası, əskərlərin idman meydançası, kafe, restoran və s. və ilaxır, poliklinikadan belə, poçtdan belə olmalıdır. Hərbi baza dediyimiz bir şəhərcikdir. Amma göründüyü kimi orada tikintinin miqyası təxminən 500-600 ilə 800 kvadrat metr arasında dəyişir. Belə olan halda onu hərbi baza adlandırmaq doğru olmaz. Amma istənilən halda bizim sərhədimizin yaxınlığında tikilən bir hərbi obyekt mütləq Azərbaycan tərəfinə açıqlaması verilməlidir. Bunu kim tikir?
nə məqsədlə tikir, o tikintinin gələcək təyinatı nədir? Bütün bunlara aydınlıq gətirilməlidir. Mənim şəxsi düşüncə və ehtimalıma görə isə hazırda tikilən o obyekt ola bilsin ki, Azərbaycanla razılaşdırılıb. Biz yaxşı bilirik ki, Ermənistanın bütün demək olar ki, sərhədlərinin 90% perimetrini məhz Rusiya sülh məramları qoruyur. Hətta hava limanlarında belə Ermənistana giriş çıxışı Rusiya əskəri həyata keçirir. Yəni Ermənistan öz sərhədlərində nə Türkiyə ilə, nə İranla sərhəddə erməni əskəri durmur. Eləcə də həmin ərazi, Qazaq ərazisi, Tovuz ərazisində də bilirsiniz bizim işğal altında olan kəndlərimiz var. Həmin kəndlərin Azərbaycana qaytarılması müəyyən bir gərginliklərə səbəb ola bilər. Buna görə də həmin ərazidə yəqin ki, Ruslar müəyyən bir müddət, bəlkə də daha uzun müddət sərhəddin mühafizəsini təmin edəcəklər. Ona görə də həmin bazanın da Ruslara aid ola biləcəyini düşünürəm. Həmin hərbi obyektin, belə deyək, Ruslara aid sərhəd zastavası ola biləcəyi ehtimalını da yüksək dəyərləndirirəm. Rusiyanın bu hərbi obyekt dediyiniz, tikdiyi bir obyekt Azərbaycan üçün gələcəkdə bir təhlükə törətmirmi? Biz onun təyinatına baxmalıyıq, nə üçün tikilir? Belə bir Ermənistan ərazisi olmağına o öz ərazisində nələrsə tikə bilir. Amma Azərbaycanın problemli bir sərhəd məsələsinin həll olunmadığı bir ərazinin yaxınlığında tikməsi, həm də sülh müqaviləsinin imzalanmadığı bir şəraitdə tikilməsi təbii ki, bizim üçün müəyyən bir təhdidlər yarada bilər. Ona görə də biz bu məsələyinə aidiyyəti həm Ermənistan tərəfindən, həm Rusiya tərəfindən buna bir aydınlıq gətirilməsinə nail olmalıyıq. Rəsmi açıqlamalar alırdıqdan sonra bunu təkrar dəyərləndirə bilərik. Qərarət müəllim, bir az da Rusiya-Ukrayna cəbhəsində baş verənlərə diqqət etmənizi istərdim. Son durum hazırda Rusiyanın yoxsa Ukraynanın xeyrinə dəyişib? Baxın, taktiki ərazidə üstünlük bir mənalı olaraq hazırda Rusiyanın tərəfindədir. Zaman-zaman əks hücumları Ukrayna həyata keçirsə də, əldə etdiyi ərazilər, itirdiyi ərazilərlə miqyasda belə deyək, çox cüzidir və bunu hətta nəzərə almamaq da olar. Ümumilikdə götürsək, Rusiya nə qədər zəifləyib, nə qədər də silahlarında azalma var, itkiləri artıb, insan itkiləri, həm silah, texnika itkiləri belə deyək, maksimuma çatıb desək də, ümumilikdə ərazidə baş verənlər onu göstərir ki, Rusiya tərəfi hücumlarını bir mənalı olaraq davam etdirir. Hə, burada templər zəifləyib mi? Zəifləyib, razıyam. Burada belə deyək, qarşıya qoyulan hədəflərin zaman baxımından əldə edilməsində çox ciddi ləngimələr mövcuddur. Bu ləngimələr barədə geniş danışmağa ehtiyac yoxdur. Bəzən 4 aya nəzərdə tutulmuş ki, paytaxt Kiyevin ələ keçirilməsi bugünkü günə qədər də hələ də xəyal olaraq qalır. Amma istənilən halda şimal istiqamətində Rusiyanın işğal etdiyi ərazilərin miqyası kifayət qədər böyükdür. Hesab edirəm ki, Ukrayna tərəfi Rusiyanın diqqətini mərkəzdə, yəni şərqdən yayındırmaqdan ötürü Donbas istiqamətindən mütləq cənub istiqamətində, yəni Xerson, Nikolayev, Kırım istiqamətində əməliyyatlar həyata keçirilməli. Bu əldə etdiyi texnikalar var onların vasitəsilə. Və orada müəyyən bir nailiyyətlər əldə olunduqdan sonra Rusiya məcbur olacaq şərqdən cənuba doğru qüvvələr atmağa. Onda isə ola bilsin Rusiyanın o şərqdəki hücumlarının tempi daha da zəifləsin. Müəyyən silahlar artıq Ukraynaya verilir. Əvvəl də verilirdi, indi də verilir. Amma verilən silahların sayı 2000 kilometrlik cəfə xəttinə rəğmən, əgər barmaqla sayılacaqsa 4, 5 və yaxud da 10, o zaman bu 2000 kilometrə bu 10 silahı necə paylayacaqsan ki, döyüş əməliyyatlarının gedişatına təsir eləyəsən. Bu asan məsələ deyil. Eyni istiqamətə yığmaq isə digər istiqamətlərin döyüş, belə deyək, müqavimət potensialını aşağı salacaq. Ona görə də verilən silahlar əgər veriləcəksə, bunları toplasınlar bir dəfəlik biri bir partiya ilə versinlər. Ekipajları, heyətləri, hesabları, o
silahların heyətlərindən söhbət gedir. Daha əvvəlcədən hazırlasınlar. Yəni verilən silahlar, təchizat sanki belə bir məqsədə xidmət eləyir. Elə edək ki, Ukrayna məğlub olmasın, amma Rusiyada qalib gəlməsin. Yəni müharibə uzansın, başqa sözlə desək. Belə bir tendensiya müşahidə olunur. Yəqin ki, məlumatınız var, Ukrayna prezidenti Zelenski cənub ərazilərinin işğaldan azad edilməsi barədə əmr verib. Bilirsiniz ki, siz də qeyd etdiniz, Ukraynaya bir çox ölkələr silahlar verir. Son vaxtlar Amerika 8 ədəd HIMARS raket sistemi, Böyük Britaniya, Norveç və Almaniya isə 9 ədəd səhv etmirəmsə M270 verməyi reaktiv planlandırır. Yayılım atış sistemi. Bu silahlar bir nəticəyə təsir edə bilərmi? Yəni Ukraynanın xeyrinə desək. Bilirsinizmi? Baxın, o M270 reaktiv yayılım atış sistemləri kifayət qədər dəqiq, uzaq mənzilli və effektiv bir silahdır. Yüksək dəqiqliyə də malikdir. İndi amma verilən saya baxanda daha əvvəl toxunduğun kimi barmaqla sayılacaq bir say 2000 kilometr məsafəni necə paylaşacaqlar ki, bu effektivliyi artırsın. Bir istiqamətdə toplayarsanızsa tamam, bəlli bir nəticə əldə edərsiniz. Amma geniş bir əraziyə paylayarsanız effektivliyi aşağı düşər. Söhbət əgər biz Rusiya kimi böyük bir dövlətə qarşı müharibədən gedir. Burada hansısa bir silahlı qruplaşma deyil. İstənilən halda 150 milyonluq bir Rusiya və dünya hər potensialına görə indi ikinci yerdədir. Bu istəsək də istəməsək də belədir. İndi bunların tutaq ki, yarısını yararsız hesab etsək belə, yenə də Ukrayna ilə Rusiyanın hərbi potensialı arasında 8-10 dəfəlik bir fərq var. Bu fərqi 5-10 silahla qapatmaq mümkün deyil. Burada bilirsiniz necədir. Məsələn, əgər o reaktiv yayılım atəşi sistemindən 60 dənə verilərsə, bu Rusiyanın hücumlarını durdurar, razıyam. 40 dənə verərsə, bu hücumları zəiflədər və Rusiyanın itkilərini artırar. 20 dənə verərsə, hücumların durdurmaz, amma itkilər verər. 8-10 dənə verərsə, bu bir qədər itki verər düşmənə, amma nə hücumu dayandırar, nə onun tempini aşağı salar. Yəni, çobud olaraq hesablama bundan ibarətdir. Müharibənin təminatı, təchizatı tək bir silahla deyil. Həm havadan hava hücumundan müdafiə sistemləri lazımdır. Həm reaktiv atəş sistemləri, həm artilleriyası, həm piyada qoşunları, həm xüsusi təyinatlar, həm kəşfiyyat bölmələri, həm idarə etmə, rabitə sistemləri, həm təminat, təchizat, ərzaq, sursat, ambar, yanacaq. Bütün bunlar çox vacibdir. Biz Ukrayna tərəfi nə qədər etiraf etməsə də, onların əlində olan sursatları qənaətlə istifadə etdiyini hiss edirik. Baxın, tank əleyhinə vasitələrdə problem yoxdur. Görürsünüz, nə qədər tanklar vurulur və s. Demək olar ki, Rusiya tankları istədiyi əraziyə daxil ola bilmir. Amma atılan raketlərin, qanadlı və ballistik raketlərin həm dənizdən, həm qurudan atılır Rusiya tərəfindən. Onların məhv edilməsində ciddi problemlər var. Yəni, məhv edilənlər var, amma onlar ümumi raketlərin az bir faizini təşkil edir. Buna görə də Rusiya əldə etdiyi nailiyyətləri də daha çox qanadlı və taktiki raketlər hesabına əldə edir. Yəni, Zelenskinin əmrinin yerinə yetirilməsi mümkün olacaq mı sizcə? Mümkün ola bilər. Bu, bir ölkə başçısının bəyanatıdır. Əgər belə bir bəyanat verilibsə, deməli, onun alt sətrini dolduracaq bir əldə detallar var. Amma yenə dediyim kimi, diqqəti cənuba yönəltmək Ukraynanın maraqlarına uyğundur. Normalda, mən belə düşünürəm hərbi nöqtəyi baxımından, əgər dövlət hansısa bir hərbi fəaliyyətlər həyata keçirəcəksə, onu öncədən açıqlamamalıdır. Deməli, bu açıqlamada kimlərəsə mesaj ötürülür, ola bilsin Rusiyanın həmin istiqamətə qüvvə göndərməsi və şərq cəhfəsini zəiflətmək məqsədi ilə də verilmiş bir bəyanat ola bilir. Amma hesab edək ki, biz bu sadəcə bir bəyanat deyil, həm də real bir əməliyyatların keçirilməsi üçün artıq bir Ali Başkomandan siqnalıdır. Çox sağ olun, Ədalət müəllim. Siz sağ olun. Mən təşəkkür edirəm.